Tamam abi, sabırdır. Başladı. Evet. Hürmetli Cumhurbaşkanı Recep Tayyip Erdoğan, ben bugün Azerbaycan'dan bura gelmişim, sizden yardım isteyirəm. Özüm de bu partiler şehitlerin önünden sizden yardım isteyirəm. Size Allah'a xatir ve şehitlerin ruhuna xatir andırıram ki, benim sesimi eşitirsiniz, mənə yardımcı olasınız. Benim Türkiye'ye gelip sizden yardım istememin iki səbəbi var. Birinci səbəbi odur ki, həmişə deyilib ki, Türkiye Azerbaycan tarixan qardaş dövrət olub. Yani buna da misal olarak 1918-ci ildə ermənilər Azərbaycanda qırğın törədən zaman Nuri Paşanın kömək dəstəsi ilə Azərbaycana gələn türk əsgərləri erməniləri qırması, 1990-cı ildə Azərbaycan müstəqil olan zaman ilk dəfə türk Azərbaycan müstəqilini tanımışdır və bir ay öncə siz Amerikada Birləşmiş Millətlər Təşkilatında Qarabağ Azərbaycan torpağı olmasını və ermənilər tərəfindən işğal olmasını göstərdiniz. Digər tərəfdən isə bu saat Barış Pınarı əməliyyatı üçün Azərbaycanda Qarabağ qazilərinin və bir çox cavan insanların könlü olub, yəni Türkiyədə döyüşmək istəməsi Türkiyə-Azərbaycanın dostluğu olmasını göstərir. İkinci səbəb isə odur ki, siz özünüz canlı efir vasitəsilə dedirsiniz ki, dünyanın harasında olursa olsun, dövlətindən, millətin asılı olmayaraq, Türk dövləti məzluma qapı açan bir dövlətdir. Haqqı pozulmuş, hüquqları taplamış məzlumun yanındadır. Buna misal olaraq 7 milyon Suriyalının Türkiyəyə qapı açması, Birləşmiş Millətlər Təşkilatında Fələstinli siyonistlər tərəfindən torpağın işğal olunması və haqsızlığa məruz qalıb dənizin qırağında ölən bir çocuğun şəklinin bütün dünyaya göstərməlidir. Eləcə də İsrailin prezidentinə Tövratdan hansı maddə ilə öldürmək olmağınızı deməyiniz bunu göstərdi ki, Türkiyə həqiqətən barışın rəmzidir və məzluma qapı açan bir dövlətdir. Mən Azərbaycanda xain məmurlar tərəfindən haqqım tapdalanmışdır. 2 ildən çoxdur əziyyət çəkirəm. Səsimi Azərbaycanın prezidenti, qardaş dövlət Azərbaycanın prezidenti, sizin qardaş güldüz İlham Əliyevə və Azərbaycanın vitse prezidenti Mehriban xanıma çatdıra bilmirəm. Belə ki, mənim haqqımı yeyən insanlar, şirkət rəhbəri, bu iki dövlətin, bir millətin qatı düşməni olan, ermənilərlə dostluqsa əlaqəsi olan şirkət sahibi Fərhad Abbasov, sənət üzrə onun işin aparan Azərbaycanda Yahudi cəmiyyətinin sədr mavini Yevgeni Anatoliyeviç Bresenyan və Əli Mahmudovdur. Bunlar mənim haqqımı yemişlər və mən bu iki ildə onların etdiyi cinayətlərə görə şikayət edən zaman həmin o şirkətin qanunsuz əməllərini örtbasdır edən, şirkətə arxa duran, onların işlərinə necə deyirlər ki, onlara arxa duran cinayətlərini örtbasdır edən və mənə bütün bina sakinlərinə hədə qorxu gələn, məni psixi-mənəvi təzyiqlərə məruz qoyan, hətta belə ləkələyib cəzaevinə göndərməkdən çəkinməyən, Azərbaycanda İlham Əliyevin yanında prezident aparatına işləyən mənim qonşum Qunlar Rəsulova, Nəsim rayon prokurorluğu Salman Məmmədli, onun əməkdaşları Ramiz müəllim, Asman müəllim, 20-ci polis bölməsinin əməkdaşı Elnur müəllim, Bakı şəhər prokurorunun əməkdaşları Azər müəllim, Mehman müəllim, Xəyala xanım, Tariyel müəllim, Əbülfət müəllim, bir də korrupsiya qarşı mübarizə edərsinin əməkdaşları Zamir müəllim və idarə rəisi Heydər müəllimin qanuna zidd əməllərinə görədir. Mən çox əziyyət çəkmişəm 2 ildə. Saysız hesabsız ərizələr yazdım, video müraciətlər etdim, lakin onların heç biri İlham Əliyevə və Mehriban xanıma çatmağa imkan vermədilər. Mən onların bütün cinayətlərini sübut edən, örtbasdır edən sənədləri də bura gətirmişəm, səs yazılarını da gətirmişəm. Xahiş edirəm ki, məni qəbul edin, mənim səsimə səs verin, mənim səsimi Azərbaycan prezidenti İlham Əliyevə çatdırmaqda kömək edin. Əgər buna da imkan olmasa, mənə icazə verin ki, Azərbaycan vətəndaşına imtina edib Türkiyənin vətəndaşı olmaq istəyirəm. Yenə də sizdən xahiş edirəm, Allaha xətir, bütün bu 15 Temmuz şəhidlərin və bütün Türkiyənin torpağı azaldığı uğrunda şəhid olanların ruhlarına xatir mənim səsimə səs verin, mənə kömək edin. Mən eyni zamanda Rəcəb Tayyib Ərdoğanla yanaşı Akan Fidandan, Mövlüt Çavuşoğlundan, bütün Türkiyənin dövlət məmurlarından, Türkiyənin televiziya kanallarından və qüdrətli Türkiyə dövlətindən, 83 milyon türk xalqından, eləcə də bütün türk qardaşlarıma kömək istəyirəm ki, mənim səsimə səs verin, mənə kömək olun. Və mən bir də sonda başda Rəcəb Tayyib Ərdoğan olmaqla adım çəkdim dövlət məmurlarına, bütün televiziya kanallarının əməkdaşlarına, 83 milyon türk vətəndaşına, bütün türk xalqlarıma, xalqın, qardaşlarıma, qüdrət sahibi olan Allahdan uzun ömür, can sağlığı, birincisi can sağlığı, uzun ömür işlərində uğurlar arzu edirəm və bir də ki, bütün 15 Temmuz şəhidlərinə, bütün Türkiyənin azadlığında şəhid olanların hamısının ruhuna Allahdan rəhmət diləyirəm. Qüdrətli Türkiyə dövlətinə isə daha da qüdrətli, güclü olmasını, həmişə düşmənlərinə qalib gəlməsini, ay ulduzu bayrağımız isə həmişə ucalarda dalğalanmasını arzu edirəm. Və sonda isə mən yenə bir daha xahiş edirəm ki, hörmətli Rəcəb Tayyib Ərdoğan dövlət məmurları, mənə kömək edin, mənim səsimə səs verin.
Və burdan mən bir də Azərbaycanın prezidenti İlham Əliyevə, vitse prezident Mehriban xanıma səslənirəm. Hörmətli prezident, məni bura gətirib çıxardan adın çətin şirkət əməkdaşlarının qanunazid əməlləri və onlara arxa duran xain dövlət məmurlarındandır. Mən artıq 2 ildə haqq səsimi çıxardıram. Haqq səsimi çıxartmaq üçün mən Azərbaycan əqdana qabiliyyətinə çevrildim. Bir çoxluğu haqsızlarla məruz qaldım. Hətta işlədiyim şirkətdən də belə qanunsuz yerə məni işdən azad etdilər ki, mənə belə də mənəvi əzab əziyyət verdilər. Mən bütün bu haqsızlara bezi Türkiyə gəlmişəm və Türkiyənin vətəndaşını qəbul edib Türkiyədə qalmaq istəyirəm. Hörmətli prezident, hörmətli Mehriban xanım, adın çəkdim o şirkət rəhbərləri və onlara arxa duran xəyan mamurlar mənim haqqımı yeməklə yanaşı Azərbaycanın qanunlarını ayaq altına atdılar, konstitusiya maddəsini pozdular. Sizin tarixi tikinti sektoruna imzaladığınız tarixi fərmanı belə ayaq altına atdılar və mən bütün haqsızlara bezib dövlətdən çıxıb gəlib buradan Türkiyə dövlətinə kömək istəyirəm ki, mənim səsimi səs çatdırsın, ya da mənə icazə versin ki, Türkiyənin vətəndaşını qəbul edim və bir də mənim Türkiyəyə gəlib Türkiyə dövlətinə kömək, sizə səsimi çatdırmaq üçün kömək istəməyim, vətəndaşlığı qəbul etməyim, eləcə buradan sizə müraciət etməyim, Azərbaycanın qanunlarına zərrə qədər olsa ziddiyyət varsa, dövlətimizə gəldikdən sonra qanun qarşısına cavab verməyə hazıram. Bir də mən üzümü tuturam Azərbaycanda hüquq mühafizə orqanlarının şöbə rəisi Fuad Ələsgərova, baş prokuror Zakir Qaralova, korrupsiya qarşı mübarizə idarəsinin rəisi Kamran Əliyev və Daxili İşlər naziri Vilayət Eyvazova. Sizin rəhbərlik etdiyiniz qurumların qanunazid rəhbər, o necə deyim, qanunazid əməllər edən xain məmurların və şirkət sahibi məni etdirdiyimə görə artıq mən bezmişəm və buradan gəlib Türkiyə dövlətindən kömək istəyirəm, Türkiyə vətəndaşını qəbul etmək istəyirəm. Və yenə də sonda hörmətli Cümhur Başbakanı Rəcəb Tayyib Ərdoğan və Türkiyə dövlətinin məmurları, bütün televiziya kanalları, bütün güclü Türkiyə dövlətinə və 83 milyon türk vətəndaşından, türk qardaşlarına kömək istəyirəm. Xahiş edirəm ki, mənə kömək edin, mənə yardım edin. Çox sağ olun.